Hərbi əsirlərin mübadiləsi məsələsi 9 noyabrdan 10 noyabra keçən gecə imzalanan bəyanatın tərkib hissəsidir. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov 2020-ci ilin yekunları ilə bağlı keçirdiyi mətbuat konfransında deyib. Этот вопрос обсуждался в последующих телефонных разговорах. Bu məsələ Rusiya prezidentinin Azərbaycan və Ermənistan liderləri ilə telefon danışıqlarında müzakirə olunub. Bu məsələ mənim Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin başçıları ilə telefon danışıqlarımda müzakirə olunub. Hərbi əsirlərin dəyişdirilməsi olduqca uzun davam edən 11 yanvar Moskva görüşlərində də müzakirə olunub. Əgər ətraflı desək, həqiqətən də Ermənistan tərəfində daha çox problemlər olub. Gərək hər iki tərəf əsirlərin siyahısını verərdi. Azərbaycan tərəfi həmin siyahını verib. Bu siyahı böyük deyildi. Həmin əsirlər dəyişdirildi. Əsir, itkin düşənlərlə bağlı daha Azərbaycan tərəfində məsələ qalmamalıdır. Ermənistan tərəfində isə bu siyahı dərhal və tam təqdim olunmadı. 9 noyabra kimi əsir düşənlərin mübadiləsi oldu. İndi isə söhbət dekabrın əvvəlində yaranan məsələdən gedir. Böyük erməni çağırışçıları noyabrın sonunda Hadrut'a göndəriliblər. Onlar bir həftə, 10 gün sonra, dekabrın əvvəlində 62 nəfər orada əsir düşüblər. Azərbaycan tərəfi həmin məsələdə bəyan etdi ki, əsir düşənlər hərbi əməliyyatların dayandırılmasından sonra həmin ərazilərə göndəriliblər. Ona görə də həmin məsələyə 9 noyabr üç tərəfli bəyanatı çərçivəsində deyil, ayrıca baxmaq lazımdır. Rusiya əsirlərin hamının hamıya prinsip əsasında dəyişdirilməsinin tərəfdarıdır. Mən erməni həmkarlarımla danışdım. Məlum oldu ki, siyahıda 62 nəfərdən çox əsir var. Bildim ki, bu mövzu mövcuddur. Əgər bizim sülh məramlarımız olmasaydı, bunu həll etmək çətin olardı. Наших миротворцев, наверное, её было бы сложнее решать.